gözün görmür sənin dövlətin də dünyalar dağılır. Bugün Gəncə iş üzrə həbs edilən şəxslərin yaxınları İçəri şəhər metro stansiyasından Prezident Administrasiyasının qarşısına yürüş ediblər. Aksiya iştirakçıları övladlarının və yaxınlarının azadlığını tələb ediblər. Jurnalistlərin peşə fəaliyyəti polislər tərəfindən pozulub. Valideynlər aksiyanın davam edəcəyini bildiriblər. Bax, mənim nəvəmin nədir tarif taxsiri, mənim nəvəmə 20 iş veriblər. Hara baxırlar, ölən də bilmir, öldürən də bilmir. Nədir bunların günahı, onu da deyilsinlər. Hay qadın, nədir bunların günahı? Bizim uşaqların məhkəmələri gedir hələ. 7 statiya ilə itham eləyiblər ağır maddələrlə. Heç bir əsas sübut olmadan yalnız bir fikrə gedib orada baxmağa görə bu boyutda maddələri uşaqlarımıza yükləyiblər. İndi də biz buna heç cürə dözə bilmirik. Bir il, bir aydır. Artıq biz ilan kimi sürünürük, küçələrdə qalmışıq, Bakıda qalmışıq, Gəncədə qalmışıq, haqqımızı tələb edirik. Biz deyirik ki, uşaqlarımızın əgər günahı varsa da, həqiqi də onları günahlarına görə cəzalandırır. Yoxsa bir dənə mitingə gedib, orada bir hadisəyə baxmaqla həyatı boyu bir adama, bir uşaqlara bu boyda ağır maddələri yükləmək olarmı? Bunu Allah götürərmi? Biz gözə bilmirik. Bir ana kimi ki, həyatımız puç olub, ömrümüz gödəlir. Bilmirik ya hara, hara gedək, kimə deyək, kimə şikayət edək. Günahsız yerə evlatlar türmədə bir il, bir aydır türmələrdə yatırlar. Vəziyyətlər gərgin. Hamısı deyirlər ki, biz haradan gəlib bura düşmüşük bu cinayətkarların içinə. Mənim oğlum deyir ki, 13 nəfər mama, 13 nəfər bir kolonda adam var. Bunların 9-u narkomandır. Banditdirlər, adam öldürəndirlər. Biz gəlib bunların içinə düşmüşük. Biz qorxuruq burada. Bu nə idi biz düşmüşük? Nədir yəni, demək olarmı ki, bir dənə gedib bir hadisəyə baxmaqla bu boyda ağır maddələrlə tam olunsunlar. Hakimlər, prokuror deyir ki, hara baxırdın? Deyir, hadisədə baxırdım, hamı baxa bilərdi bu işlərə. Hamı qabağa çıxıb baxa bilərdi ki, görüm orada nə baş verir. Bir dənə baxmağa görə 7 statiya ölümə cəhd maddələri vermək olarmı bu qədər? Belə haqsızlıq, belə günahsızlıq olarmı? Biz nə ayrı, hara gedək, dərdimizi kimə deyək? Yüce ölürük, daha bilmirik nə ayrı. Hara gedək, nə iş görək, nə ayrı bu qədər? Bu yayın günündə bizim prezidentimiz görmür ki, biz analar zülüm çəkirik. Bunu çox gözəl görürsünüz. Bəs biz nəyəyik? Sizə dərdimizi deyirik. Gedib dərdimizi biz kimə deməliyik? Bəs siz bizim dövlət başçımızsınız. Bir il, iki aydır ki, bizim balalarımız içəridə yatır. Ay, sağ qurban olum. Sənin gözün görmür, sənin dövlətin də dünyalar dağılır. Belə zülüm olar. Bizim uşaqlarımızdan ayrıq ki, siz onları cinayətkar edirsiniz. Biz ölürük, bizi gəlin öldürün. Bizim Azərbaycandan rədd eləyin, çıxaq gedək. Belə zülüm olmaz. Belə yaşayış olmaz. Nə qədər bu analar yayın günündə cəmaat gedir, istirahat edir. Analar yayın günündə əzab əziyyət çəkir. Belə zülüm olar. Bu zülümü heç kim götürə bilməz. Allah da götürməz. Ay, prezidentimiz. Bir gözünü aç, bizə bax. Biz anaların harayına bax.